Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən Salyan rayon Qarabağlı kənd sakinləri Elman Dadaşov, Qalib Rəhimov və paytaxt sakini Rafiq Cavadov saxlanılıb. Elman Dadaşovun həyətində olan istixanada pomidor şitillərinin arasında xüsusi olaraq əkilən və qulluq edilən 508 ədəd narkotik tərkibli çətənə bitkisi aşkar olunaraq götürülüb. Saxlanılan şəxslər narkotik tərkibli bitkiləri Maşdağa qəsəbə sakini Rafiq Cavadovun köməkliyi ilə 2018-ci ilin dekabr ayında satmaq niyyəti ilə əkdiklərini və onları qulluq edərək yetişdirdiklərini bildiriblər. Və ələkmişik, özümüz istifadə edənlik üçün. Kimdən ələkmişsiniz? Cavadov Rafiq. Bir də kim dedin? Rəhmov Qalib. Kim? Rəhmov Qalib. Rəhmov Qalib nəyində? Qonşuda. Qonşunda. Bəli. Nə vaxt əkmişsiniz bunu? Dekabr 1-i. Nə vaxt qərara gəlmişsiniz ki, bunu əkəsiniz və məqsədiniz nə olub? Məqsədimiz çəkmək fikrimiz olub, çəkmək üçün. Nə qədər əkmişsiniz burada? 500 dənə. 500 dənə. Bəs qonşu Qalibin parinkdə nə isən əkmişsiniz? 700 dənə. 700 dənə də orada əkmişsiniz? Bəli, bəli. Ondan ötəri siz parinkə dediniz ki, əlavə temperatur vermişsiniz ki... Bəli, olsun da, əmələ gəlsin. Əmələ gəlsin. Dekabr ayında əkməkdə məqsədiniz nədən ibarət oldu? Olsun da, yay, bilinməsin də, yayda bilinməsin. Yayda olur axı. Biz onu istiliyə verdik ki, bu vaxt olsun. Pomidorla birlikdə əkildi ki, bilinməsin. Bəli, bəli. Mən evdə idim, qonşum gəldi mənə, dedi ki, yerli gün, əkə gün yaxşı pul olacaq. Qonşun kim? Dadaşov Elman. Dadaşov Elman. Bəli. Nə dedi? Mən də birinci, ikinci dəfə imkan vermədim. Sonra dedi ki, ondan biz də əkməyəcəyik. Birim məndən arxan olur, mənə səziyan gəlməz. Əkirsən əkinə, mənə lazımdır o bitki. Və sonra niyə razılaşdın? Sonradan tamah mənə allatdı, yıxdı küməmi. Mən də razılıq verdim. Sonradan əkildi mənim təsərrüfatıma. Bunlar əkəndən sonra. Birinci bunlar əkdi? Bəli, fakt bu görünür də, bu birinci bu əkildi. Saxlanılan şəxslərin yaşadıkları evə baxış zamanı Elman Dadaşovdan əlavə olaraq 450, Qalib Rəhimovdan isə 470 qram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, dəstə üzvləri onlara məxsus istixanalara ümumilikdə 1500 ədəd çətənə toxuma əksələr də onlardan 912 ədədi yetişib.